Axşamınız xeyir olsun. STV Xəbərin həftə sonunu olan buraxılışı ilə qarşınızdayıq. Beləliklə, geridə qoyduğumuz həftə hansı hadisələr baş verdi, hansı xəstəliklərdən danışdıq, birlikdə biləcəyik. Mirvari suyu, yəqin bu adı eşitməyən yoxdur. Təbiətdəki mirvari daşı ilə heç bir əlaqəsi olmasa da bu xəstəlik bir çoxlarında müşahidə olunur. Tibdə katarakta kimi də tanınan bu xəstəlik gözün şəffaf bülurunun zədələnməsi nəticəsində yaranır. Bugün nəinki dünyada, eləcə də Azərbaycanda geniş yayılmış göz xəstəlikləri arasında katarakta xüsusi yer tutur. Katarakta və ya el arasında tez-tez istifadə edilən mirvari suyu daha çox 40 yaşdan yuxarı şəxslərdə müşahidə edilir. Lakin xəstəliyin ilkin simptomları uzaq görmənin zəifləməsi kimi başa düşülür. Gözün özü bərk olsa da içərisində maye var. İnsan yaşlandıqca həmin mayenin tərkibində olan mineralların tərkibi dəyişməyə başlayır. İnsanın dərisi necə yaşlanır, saçları necə ağarırsa, billur da o formada qocalır. Nəticədə də katarakta yaranır. Ümumilikdə isə bu xəstəlik anadan gəlmə və ya sonradan qazanılmış ola bilir. Yeni doğulmuş bir körpədə belə anadan gəlmə katarakta aşkarlanır. Həkim oftalmoloq Kəmalə Mustafayevanın sözlərinə görə anadan gəlmə katarakta hamiləlikdə keçirilən infeksion xəstəliklərlə bağlıdır. Anadan gəlmə kataraktanın səbəbi hamiləlik zamanı qadının bətn daxili dövrdə keçirdiyi infeksion xəstəliklər, məsələn, su çiçəyidir, qızılça, bu tipli virus xəstəlikləri, yaxud da hamiləlik zamanı qadının zərərli vərdişlərinin olması zamanı yeni doğulan körpələrdə anadan gəlmə katarakta ola bilər. Bu zaman əlbəttə ki, bunu ilk müşahidə edən kimi vaxtında həkimə müraciət etmək lazımdır. Hətta bunu yəni təyin etmək valideyn üçün də o qədər çətinlik yaratmır. Çünki elə uşağa baxdıqda biz bildiyimiz kimi gözə baxan zaman gözün bu bəbək nahiyəsi dediyimiz hissəsində belə uşaqlar ağ rəngdə. Sanki mirvarini xatırladır və buna görə də bunu təyin etmək olur. Katarakta irsi xəstəlik hesab oluna bilər. Lakin əksər hallarda bu yaşla əlaqədar olur və 50 yaşdan yuxarı şəxslərdə müşahidə edilir. Xəstəliyin uzun müddət davam etməsi isə orqanizmdən asılıdır. Bəzən elə olur ki, illərlə davam edə bilər və buna konkret müddət qoymaq mümkün deyil. Həkimin sözlərinə görə mirvari suyu yaşlılarda travmayla da bağlı ola bilir. Ümumiyyətlə də bəzən təyin edə bilmirlərsə də uşaqları vaxtında həkim konsultasiyalarını aparmaqla da bunu bilə bilərlər. Ümumiyyətlə gözlə bağlı uşaqları doğulduğu an vaxtında göz həkiminə aparılmalı, daha sonra 3 aylığında, 6 aylığında, bundan başqa 1 yaş, 3 yaş, 6 yaşında və bir də yeni yetməlik dövründə 11-12 yaşında yaxşı olar ki, göz həkiminin konsultasiyasından keçsinlər. Bundan başqa yeni doğulmuşlardan əlavə yaşlarda da mirvari suyu, yəni katarakta rast gəlir, həmçinin travmaya bağlı olaraq da yarana bilər. Yaşlılarda bir qədər daha fərqlidir. Bu mirvari suyunu ümumiyyətlə əgər aşkarlanırsa, o əməliyyat olunmalıdır. Yəni bu da xəstədən asılı olaraq, xəstənin görməsindən asılı olaraq dəyişir nə vaxt əməliyyat olunacağı. Bu xəstəlik kifayət qədər ləng və gizli gedir. İnsanlar çox vaxt bunu müşahidə edə bilmir. Yavaş-yavaş görmə qabiliyyəti zəifləyir. Bəzən xəstəlik bir gözdə başlayır. Mütəxəssislər bildirirlər ki, görmə qabiliyyəti zəifləsə də insan bunu hiss etmir və əksər hallarda hər iki gözdə inkişaf edir. Xəstəlik inkişaf etdikcə bir gözdən digər gözə də keçə bilir. Şahnur Qasımova, STV Xəbər. Əzələ ağrıları günümüzdə ən sıx rast gəlinən haldır. Cinsə, yaşa, irqə baxmayan bu ağrılar ümumi olsa da şiddətlənən ağrı mialji simptomları ola bilər. Mialji geniş yayılmış bir vəziyyət olduğundan mialgiyanın müxtəlif mümkün səbəblərini tapmaq çox vacibdir. Bəs ümumilikdə mialgi nədir və necə müalicə olunmalıdır? Təbii ki, materialdan biləcəyik. Mialgiya əzəllərə toxunan zaman ağrı, ağrıyan yerin bərkiməsi, düyünləşməsi, qalınlaşması ilə müşahidə olunan xəstəlikdir. Diffuz proseslərdə bütün əzəllər ağrıyır və həmin hissədə başqa əzəllərdən fərqli olaraq bərkimə sahələri tapılır. Mütəxəssislər bildirirlər ki, mialgiya kəskin və xroniki infeksion xəstəliklərin çoxunda rast gəlinən bir simptomdur. Bu simptom özünü əzələlərdə ağrılarla biruzə verir. Xəstəlik zamanı bəzən əzələlərdə anatomik dəyişikliklər baş verdiyindən ağrının şiddəti daha da artır. Mialgiya əzələlərdə baş verən, yəni spazm nəticəsində müşahidə olunur. Hansı ki, biz xəstə deyir, boynum tutulub, kürəklərində ağrılar olur. Ən çox, yəni boyun, kürək hissədə müşahidə olunur. Lapatqalar nahiyəsində desə, kürək nahiyəsində. Burada gərginləşmiş əzələ bantlarıdır. Biz onu müayinə etsək,
yəni sağ və sol müqayisə etsək, həmin tərəfdə sanki əlimizdə bir daşlaşmış loru dilinə desək, gərginləşmiş bir bant əzələni görürük. Bu əzələ müxtəlif səbəblərdən spazma uğrayır və xəstələrdə ağrı yaranır. Bu hər hansı disk patologiyalarından da sinir sıxılması ola bilər, əzələni gərginləşdirir. Yaxud hər hansı bir ani hərəkətlərdən, ağır götürmədən, uzun müddət kompüter başında oturmaqdan, kondisionerdən və digər səbəblərdən yarana bilər. Fizioterapevtin sözlərinə görə xəstəliyə diaqnoz qoymaq o qədər də çətinlik törətmir. Əzələlərə toxunmaq kifayət edir ki, mialgiya diaqnozunu təsdiqləsinlər. Müalicə əzələlərdə ağrının əmələ gəlməsinə səbəb olan xəstəliyi aradan qaldırmaqdan ibarətdir. Xəstəyə ağrı kəsicilər və fizioterapevtik müalicə təyin edilir. Eyni zamanda isti prosedurlarda məsləhət görülür. Miyalgiyalarda daha çox biz, qadınlarda daha çox rast gəlirik. Düzdür, kişilərdə də rast gələ bilərik, amma qadınlarda əzələ ağrılarının daha çox rast gəlirik. Və təbii ki, bu yaşda uşaq yaşlarda müşahidə olunmur, daha çox yetkin yaşlarda müşahidə olunur. 30 yaş, 20-30-40 yaş üzəri daha çox rast gələ bilirik. Qadınlarda tam dəqiq bir səbəbi yoxdur ki, niyə bu qadınlar əmələ gəlir, amma yəni müxtəlif ev işləri olsun, yəni xüsusi işlərə uyğun olaraq da, yəni daha çox rast gələ bilər. Həkimlər bildirirlər ki, əzələ ağrısı artırsa, bir həftədən daha uzun müddət davam edirsə, ağrılı əzələ ətrafında qızartı və şişkinlik kimi infeksiya əlamətləri müşahidə olunursa, mütləq həkimə müraciət etmək lazımdır. Şahnur Qasımova, Rasim Bəhrami, STV Xəbər. Günümüzdə yaşının asılı olmayaraq əhali arasında ən sıx rast gəlinən hallardan biri də skaliozdur. Təəssüf olsun ki, texnologiyanın inkişafına bağlı olaraq bu xəstəlikdə artan şkala üzrə davam edir. İndi az yaşlılar arasında da sıx rastlanan bu xəstəlik zamanında müdaxilə ilə aradan qaldırıla bilər. Amma bu işdə valideynin diqqəti və qayğısı daha vacibdir. Belə ki, zamanında müdaxilə olunmayan skalioz daxili orqanların xəstəlikləri ilə də inkişaf edə bilir. Onurğamızın yan tərəfə və ya önə doğru əyilməsi nəticəsində yaranan skalioz xəstəliyi günümüzdə demək olar ki, geniş yayılıb. Skalioz xəstəliyi anadan gəlmə və sonradan yaranan travmalar nəticəsində meydana gəlir. Nəzərinizə çatdıraq ki, anadan gəlmə skalioz çox zaman hamiləlik dövründə qalan problem, serebral iflici nəticəsində və ya əzələ və sinir xəstəlikləri nəticəsində görülə bilər. Bir çox hallarda bel ağrısı, kürəkdə kosmetik qüsurlar, görünən bel əyriliyi kimi əlamətlərlə özünü göstərən skaliozun tam müalicəsi mümkün olmasa da, əyriliyi dayandırmaq üçün skalioz korsetlərdən, fizioterapiyadan və üzgüçlük kimi vasitələrdən istifadə olunur. Xəstəliyin günümüzdə daha geniş yayılmasının əsas səbəblərindən biri də kompüter və planşetlərdən istifadə zamanı onurğa sümüyünün əyri qalmasıdır. İnsanları böyük yaşda ağrı narahat eləyir və bu skalioz zamanı hətta fəqərarası disk yırtığı kimi ağrılar ola bilir. Bu da ondan əlaqəlidir ki, uzun müddət əzəllər spazmda qalır və xüsusilə də əgər onurğada burulma varsa, rotasiya dediyimiz, bu zaman əzəllər tam spazma girir və böyük yaşlarda skalioz ağrı ilə onurğada olan ağrı ilə yanaşı, eyni zamanda daxili orqanlara da fəsad verir. Belə ki, əyriliyin düşdüyü nahiyəyə görə daxili orqanların işini pozur. Çünki bildiyimiz kimi daxili orqanları qidalandıran sinirlər fəqərarası dəliklərdən çıxır, yəni onurğadan paylanır. Əgər həmin nahiyədə hər hansı bir sıxılma, burulma varsa, bu zaman onu qidalandıran, oradan çıxan sinirlər həmin qidalandırdığı orqanın işini, belə deyək də, artıq işi pozulmuş olur. Həkimin sözlərinə görə skalioz daxili orqanlarda daha çox ürək və çiyinlərə təsir edir. Belə ki, sümüklərin sıxılması nəticəsində digər xəstəliklərin də yaranmasına səbəb olur. Və döş fəqərələrində olduqda bu zaman ağciyər ürək əlamətləri verir. Təngi nəfəslik, ürək döyünmə, aritmiya, tez yorulma, yaddaşsızlıq və s. kimi simptomlarla özünü biruzə verir və bel nahiyəsində olan həzm sistemini pozur. Mədə ağrıları, həzimsizlik, ishal, qəbizlik, hətta kiçik çanaq orqanların pozur, yəni menstrual siklin pozulması və s. kimi digər əlamətlərin pozulması ilə özünü biruzə verir. Unutmaq olmaz ki, skaliozun müalicəsi zamanı korsetlərdən istifadə xəstəliyi tam aradan qaldırmır. Korset çıxarıldıqdan sonra 24 saat əyrilik əvvəlki vəziyyətinə qayıdır. Əyriliklərin irəliləməsinin qarşısını almaq üçün skeletin inkişafı tam olmanana qədər korset və köməkçi müalicələrdən istifadə edilə bilər. Ümumiyyətlə, müalicə irəliləməmiş yeniyetmələrdə korsetdən istifadə 20 saatdan çox tövsiyə olunur.
Bir çox ortopedlər gün ərzində ən azı 18 saat istifadə etməyi tövsiyə etsələr də, ideal istifadə müddəti 23 saatdır. Qeyd edək ki, xəstəliyə skalyoz diaqnozunun qoyulması üçün əyriliyin 10 dərəcədən çox olması lazımdır. 10 dərəcədən aşağı əyriliklərə skalyoz deyil, onurğanın asimetriyası deyilir. Fərid Yusif, Zaur Əliyev, STV Xəbər. Növbəti materialımızda isə adətən qadınlarda rast gəlinən daban şporu, daban mahmızı adlanan xəstəlikdən danışacağıq. Yuxudan oyanıb ilk adımlarınızı atarkən dabanınızı ağır hiss edirsinizsə, yuxlanmaqda fayda var. Belə ki, bu ağrılar daban mahmızının xəbərçisi ola bilər. Qadınlarda daha çox 40 yaşından sonra yaranan xəstəliyin səbəbləri və müalicəsi haqqında Şahnur Qasımova məlumat verəcək. Yanlış ayaqqabı seçimi, fiziki hərəkətlər, qadınlarda düz və sərt dabanlı ayaqqabılar, dabanın uzun müddətli sərt təsirlərə məruz qalması topuq tikanının və ya daban mahmızının yaranmasına səbəb olur. Daban mahmızı ancaq hərəkət edərkən ağrı ilə özünü göstərən və insanın gündəlik həyatda hərəkətini məhdudlaşdıran sağlamlıq problemidir. Daban mahmızı ayağın dabanının, ayaqqabının dabana yapışdığı yerdə meydana gələn ağrılı problemdir. Bu xəstəliyə daban mahmızı deyilir, çünki membranın yapışdığı yerdə meydana gələn və rentgen şüaları ilə görünən sümük çıxıntısı tikan şəklindədir. Daban mahmızı zamanı əsas problem xəstənin dabanında görünən tikanlı çıxıntıdan çox bu çıxıntının səbəb olduğu daban bazal membranında sağalmayan yırtıqlar və zədələrdir. Topuq tikanı nədir? Topuq tikanı buna plantar fasciita deyilir və ya el arasında buna topuq mahmızı da deyilir. Yəni xüsusilə qadınlarda ən çox rast gəlinir və səhər ayağa qalxdığında şiddətli topuğun üzərinə basmaqla ağrılarla özünü bir üzə verir. Səbəbləri çox vaxt qeyri-düzgün ayaqqabı, uzun müddət ayaqda durma kimi səbəblərdən ileri gələ bilər. Ümumiyyətlə, topuq tikanının müalicəsində ən çox istifadə etdiyimiz şey daban yastıqçıqlarından istifadə etmək və qeyri-steroid iltihab əleyhinə preparatların bir müddət istifadə edilməsidir. Xüsusilə erkən yaşda ayaq sağlamlığına əhəmiyyət verməyən insanlarda daban mahmızı görülə bilər. Dabanda dırnaq və ya daş kimi hiss edilən daban mahmızı erkən diaqnoz və müalicə ilə tamamilə aradan qaldırıla bilər. Əgər ki, bunun vasitəsilə topuq tikanında biz başarı əldə etməzsək, yəni istədiyimiz düzəydə ağrı şikayətlərimiz azalmazsa, o zaman alqologiyada fərqli müdaxilə vasitələri mövcuddur ki, bu müdaxilə vasitələri vasitəsilə biz ağrını qalıcı şəkildə azalda bilərik və ya tamamən yox edə bilərik bu ağrıları. Daha çox qadınlarda rast gəlinir və bu 30-50-60 yaş qadınlar arasında ən çox rast gəlinən bir sindromdur. Qeyd edək ki, daban mahmızının müalicəsində ayaq yalın gəzmək daban ağrısına səbəb ola bilər. Bu səbəbdən də pasiyentlər evdə tərliklər geyməli, ayaq yalın gəzməməlidirlər. Onlar xüsusi olaraq daban mahmızı üçün nəzərdə tutulmuş, ayağın tağına yaxşı oturan, yumşaldılmış, dabanlı, silikonlu olan tərliklərdən istifadə etməlidirlər. Şahnur Qasımova, Rasim Bəhrami, STV Xəbər. Uşaqlığın xoş xassəli şişləri, miomalar. Əslində, mütəxəssislərin sözlərinə görə təşvişə düşmədən əvvəl miomanın yerini və ölçülərini öyrənmək çox vacibdir. Əgər mioma böyümürsə, bunun qorxusu yoxdur. Hətta 48-50 yaşında belə miomalar qorxulu hesab edilmir. Bəs mioması olan qadın hamilə qala bilərmi? Ümumiyyətlə, miomalar nədən əmələ gəlir? Təbii ki, materialdan biləcəyik. Mioması olan qadınlar hamilə qala bilər. Bu, miomanın ölçüsündən və yerləşməsindən asılıdır. Bunu mamaginekoloq Arzu Poloxova STV Xəbəri açıqlamasında bildirib. Həkimin sözlərinə görə hamiləlik zamanı ana namizətdə miomalar varsa, müalicə aparılmır. Sadəcə ultrasəs müayinəsi ilə miomaların dinamikasındakı ölçü nəzarətdə saxlanılır. Yox, əgər miomalar ağrı verirsə, yalnız o zaman müdaxiləyə ehtiyac yaranır. Mioması olan qadın hamilə qala bilər. Bu, miomanın ölçüsündən və yerləşməsindən asılıdır. Uşaqlığın içində yerləşən submukoz, uşaqlıq boşluğunu deformasiya edən miomalarda hamilə qalmaq şansı azalır. Bu, qadınlarda daha çox sonsuzluq müşahidə olunur. Və yaxud da hamiləlik baş verərsə,
adəti düşüklərə səbəb ola bilir. Lakin uşaqlığın xaricində yerləşən subseroz miyomalarda və yaxud da ki, uşaqlığın əzələsinin içərisində yerləşən intramural miyomalarda ölçüsü kiçikdirsə, uşaqlıq boşluğunu deformasiya etmirsə, hamiləliyin baş tutması mümkündür və sona qədər davam etdirilməsi də mümkündür. Xüsusi hallar var ki, hamiləlik vaxtı miyomalar, məsəl üçün subseroz ayaqçıqda yerləşən bir miyoması olan qadında bu miyoma ayaqçığından burulub kəskin əlamətlər, kəskin ağrı verə bilər. Bu zaman hamiləlik vaxtı belə miyomanın çıxarılması mümkündür. Çünki qadının həyatını təhlükəyə qoyacaq bir vəziyyətdir burada. Ginekoloq qeyd edir ki, miyomalar xoşxassəli şişlər hesab olunur və onların yaranması səbəbləri tam olaraq elmə məlum deyil. Onun sözlərinə görə piylənməsi olan qadınlar risk qrupuna daxildir. Xəstəliyin müalicəsi isə miyomaların ölçüsündən, onun yerləşməsindən, pasientin reproduktiv istəyinin olub-olmamasından, klinika əlamətlərdən asılıdır. Bəs miyomalar hansı yaş qrupuna daxil olan qadınlar rast gəlinir. Dəraltı pi qatı çox olan qadınlarda androgenlərin aromatazalarının təsirindən estrogenlərə çevrilməsi nəticəsində hiperestrogeniya fonu yaranır və bu fonda miyomalar həmin qadınlarda daha çox rast gəlinir. Rast gəlmə tezliyinə görə daha çox 25-45 yaş arasında hormonal aktiv dövrdə rast gəlinir. Bəzən postmenopauza dövründə də rast gəlməsi müşahidə olunur. Bu zaman isə müəyyən klinik əlamətlərlə özünü göstərir. Reproduktiv yaş dövründə ana olmaq istəyi olan qadınlarda müalicə taktikası miyomanın götürülməsindən ibarətdir. Miyomektomiya əməliyyatından ibarətdir. Bu hansı ki, açıq və laparoskopik üsulla mümkündür. Yox, xəstənin heç bir reproduktiv istəyi yoxdursa, bu zaman uşaqlığın çıxarılması əməliyyatı aparıla bilər. Bu, daha çox premenopauzal və menopauza dövrü qadınlarda aparılan əməliyyatdır. Qeyd edək ki, miyomalar qadınların bir çoxunda heç bir əlamət olmadan inkişaf edir və ancaq müayinə zamanı aşkar olunur. Şahnur Qasımova, Rasim Bəhrami, STV Xəbər. Boğazımda artıq ət var, adətən el arasında belə deyirlər, tibdə isə badamcıqlar adlanan bax bu artıq ət xüsusilə kiçik yaşlı uşaqlarda tez-tez iltihablaşma ilə müşahidə olunur. Və hətta deyim ki, bir çox valideynlər onları aradan qaldırmaq istəyirlər. Bəs mütəxəssislər nə deyirlər? Gəlin eşidək. Bir çox insanın el arasında artıq ət kimi adlandırdığı anginalar, digər adı ilə desək badamcıqlar, insan orqanizmində digər badamcıqlar kimi mühüm rol oynayır. Belə ki, bu badamcıqlar əgər heç bir problem yaratmırsa, yəni tez-tez iltihablaşma olmursa, mütəxəssislər badamcıqların əməliyyatını dəstəkləmirlər. Nəzərinizə çatdıraq ki, ağız boşluğuna daxil olan infeksiyaların ilk növbədə boğazdakı badamcıqların toxumaları tərəfindən tutulduğu sübut olunub. Bundan sonra infeksiyaya qarşı mübarizə yaranır, orqanizm öz-özünü təmizləməyə başlayır. Badamcıqları məhz bu səbəbdən kəsdirmək düzgün deyil. Uşaqlar böyüdükcə boğazdakı badamcıqların həcmi kiçilir, böyük insanlarda artıq orqanizm o badamcıqlar olmadan da öz-özünü təmizləyə bilir. Damaq badamcıqları digər bizdəki badamcıqlar kimi immun sistemdə rol oynayır. Damaq badamcıqların lazımsız şəkildə kəsilib atılması tamamilə qadağandır. Hər bir orqan kimi bunlar bizə lazımdır, immun sistemdə rol oynayır. Ona görə lazımsız şəkildə buna ehtiyac oldu, olmadı. Həkimə gedib də demək ki, mən boğazımda ətlər var, bunu kəsin. Belə şəkildə mövzulara müraciət etməyin, olmaz, tamamilə qadağandır. Onu həkim lor cərrah baxıb qərar verməlidir. Həkimin sözlərinə görə badamcıqların əməliyyatı o zaman gerçəkləşə bilər ki, həmin insanda ildə bir neçə dəfə iltihablaşma problemi olar və bu zaman iltihablaşma daxili orqanların zəifləməsinə, xüsusilə də ürəyin zəifləməsinə gətirib çıxarır. Əgər tez-tez infeksiyalaşma olursa, ildə 3-4 dəfədən artıq angina, təkrarlanan anginalar olursa, oynaqlarda ağrı olursa, ürək nahiyəsində ağrılar artıq başlayıbsa, bu deməkdir ki, artıq xroniki tonzilitin ağrılaşmalarıdır bunlar. Bu zaman əgər o mərhələyə qədər çalışıb, əgər ildə 2-3 dəfədən artıq anginalar təkrarlanırsa, çalışıb o zamanda artıq damaq badamcıqlarını cərrahi yoluna götürmək lazımdır. Qeyd edək ki, badamcıqların cərrahi üsulla götürülməsinə xüsusi tibbi göstərişlər olmalıdır. Revmatizm kimi hallarda elektrokardioqramma müayinələrindən sonra cərrahi müdaxiləyə qərar verilə bilər. Badamcıqlar səbəbindən yaranan ürək problemləri isə vaxtında müalicə olunmalıdır. Yoxsa bu ciddi fəsadlarla
nəticələnə bilər. Oynaqlardakı qüsurlar isə əyriliyə qədər gətirib çıxara bilir. Mütəxəssislərin sözlərinə görə badamcıqların heç bir səbəbsiz götürülməsi də orqanizmdə faringit adlanan ciddi xəstəliyin və digər çətin müalicə olunan problemlərin yaranmasına səbəb ola bilər. Badamcıqlar problem yaratmırsa, iltihablaşma problemləri yoxdursa, əməliyyat olunmamalıdır. Fərid Yusif, Səbuhi Mustafayev, İstəvə Xəbər. Əvvəllər fərqli adlarla mövcud olan xəstəliklərdən danışacağıq, oynaq və ya əzələ, revmatizmi, təkrarlanan travma sindromu, dartılma, stres, ümumiyyətlə, müxtəlif adlarla adlanan gərginlik ağrısından danışacağıq, aşırı yük sindromu. Çox vaxt bu xəstəliyin sinonimləri ağrı mərkəzini göstərirdi. Tenisçi öz dirsəyini göstərirdi, golfçi boynun arxasında nevralgiya var, qabırğa kürək sindromu var, çiyinimdə ağrılar var, başımda ağrılar var deyə bir çox ağrıları sadalaya bilirik. Bəs bütün bu ağrıların səbəbi nədir, hansı xəstəliyin əlamətləridir? Gəlin birlikdə izləyək. Günümüzdə bir çox insanlar onurğa, oynaq sərtliyindən, baş ağrılarından şikayət edir. Mütəxəssislər bu şikayətlərin əzəllərin həddindən artıq gərginliyi və ya pis iş şəraiti səbəbindən miofasial ağrı sindromu olduğunu bildirirlər. Belə ki, stresli iş tempi, müntəzəm olaraq təkrarlanan hərəkətlər, uzun müddət masa arxasında oturmaq, boyun əzəllərinin daralması və bel yırtıqları ilə nəticələnir. Miofasial ağrı sindromu və ya mas sindrom deyilir buna. Buna el arasında qulunç da deyilir. Qulunç, yəni bizim əzəllərimizdə müxtəlif stres, yorğunluq və soyuq nəticəsində və ya düzgün olmayan duruşlar nəticəsində, uzun müddət eyni pozisiyada durma nəticəsində bədəndə xüsusilə bel bölgəmizdə, kürək bölgəmizdə yaranan və hətta boyun bölgəsində yaranan sərtliklərdir. Bunlar əllə hiss edilə bilən sərtliklərdir və bəzən xəstənin hərəkətinə belə mani ola bilər. Yəni, xəstə istədiyi yönə dönəməz və istədiyi hərəkəti edəməz, onun hərəkətlərini məhdudlaşdırır. Miofasial ağrı sindromunda əzəllərdə spazm sahələri əmələ gəlir, trigger nöqtələri əzələ tonusunu yüksəldir, gücünü azaldır. Bu zaman beldə, onurğada, oynaqlarda sərtlik və ağrı meydana gəlir. Udmaqda çətinlik, nəfəs darlığı, ürək döyüntüsünün pozulması qəbizlik verir. Miofasial ağrı sindromunun müalicəsində ən çox istifadə edilən və ən təsirli üsul tətik nöqtəsi inyeksiyasıdır. Miofasial nöqtələr, bunlara alqologiyada fərqli müdaxilələr mövcuddur. Bunlar həm quru iynələr, həm yaş iynələr vasitəsilə müdaxilələr mövcuddur və bəzən bu müdaxilələri bəlirli bir zaman aralığında təkrarlanmaqda fayda var ki, buradakı sərt nöqtələrin gevşəməsi və bu ağrı simptomlarının ağrıdan qaldırılması daha qalıcı şəkildə olsun deyə bunlara biz bir neçə dəfə müdaxilə etməklə bu sindromu aradan götürə bilərik. Bununla yanaşı mineralların çatışmazlığı, uzun müddət eyni tərzdə oturmaq, viral infeksiyalar, B vitamini çatışmazlığı, uzun müddət hərəkətsizlik xəstəliyə səbəblərdəndir. Mütəxəssislərin sözlərinə görə xəstəliyə daha çox gənc nəsildə rastlanır. Qadınlarda isə kişilərə nisbətən 2 dəfə daha çox rast gəlinir. Şahnu Qasımova, Rasim Bəhrami, İstəvə Xəbər. Uşaqlar arasında ən çox yayılan dayaq hərəkət aparatı xəstəliklərindən biri də yastı pəncəlikdir. Yastı pəncəlik zamanı pəncə deformasiya olunur və ayaq altı hissə bütün səthi boyunca yerə dəyir. Mütəxəssislərin sözlərinə görə bu hal 5-6 yaşından sonra daha dəqiq bilinir. Uşaq ayağına basarkən, düz oturarkən və ya barmaq ucundaykən ayağın iç əyriliyi görülürsə, buna yumşaq yastı pəncəlik deyilir. Bir çox valideynləri bu vəziyyət narahat edir, halbuki belə uşaqların əksəriyyəti normal və problemsiz böyüyürlər. Qeyd edək ki, yumşaq yastı pəncəlikdən əziyyət çəkən uşaq rahat yeriyə, hətta idmanla da məşğul ola bilir. Eyni zamanda müəyyən vaxt sonra cərrahiyyə və ya digər müalicə tələb etmədən düzələ də bilir. Fizioterapevt Nərmin Məmmədli İstəvə xəbər açıqlamasında bildirib ki, yaş artdıqca yastı pəncəliyin müalicəsi də çətinləşir. Uşaqlar gəlir 10 yaş 15 yaşda, daha böyük yaşlarda təbii ki, onda müalicə bir qədər çətinləşir və onu müalicə etmək demək olar ki, mümkün deyil. Amma yastı pəncəlik uşaqlarda, lap böyüklərdə ayaq ağrıları çox verir. Məsələn, biraz məsafə gedir, valideyn deyir ki, uşağımı ayağı ağrıyır, oturmaq istəyir, yorulur, yaxud böyüklərdə biz özümüz deyək, ayaq altına yastı pəncəlik varsa, bu ağrıya səbəb ola bilər.
Araştırmalara görə uşaqlarda yassı pəncəliyin müalicəsində ortopedik ayaqqabı və ya dabanlıq istifadə olunmur. Daha çox məsləhət görülən uşaqların ayaq yalın və ya corabla evdə gəzmələridir. Digər bir araştırmanın nəticəsindən sadin olur ki, 10 yaşına qədər həm ayaqqabı geyinən, həm də geyinməyən uşaqlarda düzəlmə ehtimalı demək olar ki, eyni, 95%-ə bərabərdir. Həkimin sözlərinə görə yassı pəncəliyin müalicəsində supinatorlardan istifadə edirlər. Onun üçün də supinator müəyyən bəlli bir yaşa qədər supinator istifadəsi həm uşaqlar organizmi böyüyür. Ayaqlarda əgər yastı pəncə varsa, burada dizlərdə də içəriyə gəlir, x-fari ayaq yarada bilər, onurğada əyrilik yarada bilər. Ən azı onların qarşısını almaq üçün idman hərəkətləri və supinator bizə bu problemlərin qarşısını almağa kömək edir. Müəyyən yetkinlik yaşına qədər. Uşaqlarda ayaq altının düz olması ilə bağlı olaraq baldırda ağrı, tez yorulma ola bilər. Sadəcə bu hallarda ayaqqabı və dabanlıq istifadə oluna bilər. Amma bu, yastı pəncəliyin müalicəsi üçün istifadə edilmir. Bu üsulla sadəcə uşağın ayağını dəstək vermək olar. Şahnun Qasımova, Rasim Bəhrami, STB Xəbər. Əziz Ağcabədi sakinləri, sizə şad xəbərimiz var. Belə ki, ötən gün Ağcabədidə MedCity regional klinikası fəaliyyətə başlayıb. Düz 11 sentyabra qədər klinikanın fəaliyyətindən yararlanmaq istəyənlərə xüsusi endirimlər olacaq. Odur ki, bu fürsətlə yararlanmağa tələsin. Ağcabədidə peşəkar həkimlərin fəaliyyət göstərdiyi müasir avadanlıqlarla təchiz edilmiş MedCity regional klinikasının açılışı olub. Açılış mərasimində regionun tanınmış səhiyyə adamları, ictimaiyyət nümayəndələri iştirak ediblər. Açılışda çıxış eləyən xəstəxananın direktoru Qoşqar Əzizov bu regionda yaşayan vətəndaşlarımızın sağlamlığının qorunması və tibbi xidmətin keyfiyyətinin yaxşılaşdırılması sahəsində etibarlı fəaliyyətə hədəflədiklərini söyləyib. Onun sözlərinə görə ən son elmi-texniki yeniliklərin tətbiq olunduğu klinikada tibbin bir çox sahələri üzrə kompleks müayinə və müalicələrin aparılması, müasir avadanlıqlarla təmin olunmuş laboratoriyada bütün növ analizlərin götürülməsi üçün zəruri şərait yaradılıb. Qoşqar Əzizov MedCity regional klinikasını regionun ən yaxşısı etmək niyyətində olduğunu vurğulayıb. Klinikamız demək olar ki, Ağcabədi rayonunda və ətraf region ərazisində tam olaraq ən böyük klinikalardan biridir. Kapsamına görə biz günlük olaraq 80-120 pasiyent sayına müvafiq olaraq xəstə qəbul etmə kapasitəsinə bir malik olan bir klinikayıq. Düzdür, bizim bugün tibbin inkişafında müəyyən məqsədlərimiz var. Biz regionda olan tibbin daha da inkişaf etməsinə şərait yaratmaq istəyirik. Həm etdiyimiz xidmətlər vasitəsilə və həm də daha da bundan sonra elm sahəsində daha çox tibbin inkişafına dəstək vermək istəyirik. Klinikamızda 15-ə yaxın tibbi şöbəmiz fəaliyyət göstərir, 20 həkim heyəti və 42-yə yaxın heyətimiz fəaliyyət göstərir. O qeyd edib ki, Ağcabədi və ətraf rayonlarda daha çox rast gəlinən xəstəliklərin öyrənilməsi və müalicəsi istiqamətində işlər aparılacaq. Qeyd edək ki, MedCity regional klinikası açılış münasibəti ilə Ağcabədi və ətraf rayonlarda yaşayan vətəndaşlarımız üçün endirim kampaniyası elan edib. Klinikanın xidmətlərindən istifadə edən region əhalisi 15 sentyabra qədər bir çox xidmətlər üzrə xüsusi endirimlər əldə edəcəklər. Bax belə, sağlamlığınızın qayğısına sağlamkən qalın, heç zaman xəstələnməyin, Səhiyyə televiziyasını izləməyi də unutmursunuz. Bizdən bu həftəlik bu qədər deyirəm, yeni həftədə yenidən görüşmə ümidilə özünüzə yaxşı baxın.